Əməkdar mühəndis Nizami Fərmanoğlu Həsənov Gəncənin sabiq icra başçısı Elmar Vəliyevdən 4 milyon 600 min manat pulunu ala bilmir. Kölanı İnşaat MMC-nin təsisçisi və direktoru olan Nizami Həsənov deyir ki, ümumilikdə ona olan borc daha çoxdur. Özünün, övladlarının, yaxın qohumlarının mal mülklərini satıb borcun bir hissəsini ödəyib. Qalan hissəsini isə ödəmək iqtidarında deyil. Nizami Həsənov şirkətinin tikib başa çatdırdığı obyektləri, parkları sadalayır. Belə aydın olur ki, Yevlax və Gəncədə gözə gəlimli obyektlərin böyük əksəriyyətini onun rəhbərliyi altında şirkət inşa edib. Yeni müsabata üst tutan sahibkar deyir ki, əli hər yerdən üzülüb, ümidi ölkə rəhbərliyinədir. Uzun müddətdir ki, görülən işlərə görə yaranan borcu Elmar Vəliyev ödəmir. Oğlu Elmir Vəliyevə, qardaşı Şahmar Vəliyevə, Məharət Mustafayevə dəfələrlə zəng edirəm, telefonlarıma cavab vermirlər. Mühəndisin sözlərinə görə Yevlaxda gördüyü işlər üçün 1 milyon 700 min manat, Gəncə şəhərində görülən işlər üçün isə 2 milyon 900 min manat borcları var, ödəmirlər. Yevlaxda və Gəncədə görülən işlərin bir sifarişçisi olub, o da Elmar Vəliyev. Əməkdar mühəndisin sözlərinə görə Heydər Əliyev parkının tikintisinə nəzarəti Elmar Vəliyev Məharət Mustafayevə tapşırıb. 2 milyon 600 min dollarlıq işin 1 milyon 16 minini ödəyiblər. 1 milyon 538 mini isə hələ də qaytarılmır. Nizami Həsənov bildirir ki, Elmar Vəliyev onu olduqca çıxılmaz vəziyyətə qoyub. Elə bu səbəbdən də mühəndis ölkə rəhbərliyinə müraciət edərək, Yevlax və Gəncə şəhərində gördüyü işlərə görə yaranan borcun ödənilməsi üçün lazımi tədbirlər görülməsini xahiş edir.